Baban da deyir. Mən də deyirəm, ha, elə-elə ki, savaddan. Bir sən, mən deyim, ən, mən nəhz olacaq, həkim olacaq. Oxu həkim ol, davul. Eləyəcəm, ona həkim eləyəcəm. Dəngirə bu, dəngirə sual işarəsində döndüm, bu görək. Papa, həkim olmasam da, xəstəm çox. Ha, anımın məhzdə söz var, ha, bu. Ata, dərslərimizi bilməyə bilərik, amma yerimizi həmişə bilmişik. Ata, mənim taylarım ola bilər çox ölkə gəzir, ola bilər çox universitetdə oxuyur. Amma onlar mənim kimi qəlyanın tüsüsünü ağzından halqa kimi çıxara bilir. Uy, sənə qurban. Ata, ola bilər, nənə özünü pişi vidinə salır. Amma əsas odur ki, özünü tülkü vidinə salmır. Uy, sənə qurban olsun, nənə. Gördün? Sənin oğlun çörəyi daşdan, o dediyin qızı başdan alır. Ata, mən nöqtə qoyandan sonra o cümlənin sonuna deyil qoyan olsa, onun həyatına elə nida qoyaram ki, həyatı sual altında olar. Dən düşməyi heç nədir, əsas odur ki, gözdən düşməsin. Ata, ki sən, canavar şirdən, pələngdən zəif olsa da, sirkə əhəlləşmir. Bir dəqiqə deyəm, yəni. Sən baba, sən o pul verib keçdiyin yerlərdə sənin oğlun salam verir. Oxu, öpkün dünya səndən danışsın. Aha, dən görə alümini məhzdə, aha. Papa, dünyada ən tanınan insan Sezar, 10 porsu restoranı 10 kümar. Mən burada atılamı eləməyim, deyilməyim. Atılamı eləməyim, deyilməyim. Aha, dər görə çarxana stoluna döndür. Ata, həyatda elə yaşa ki, saç çağıranda üzün ağ olsun. Day, saç çağıranda üzün qar olmasın. Sən mənim ümumiyyətlə, üzümü qar edirsən axı. Bir var, bir ver, bir edir cavab sən kimə? Üçdünə gəlmiş ki, yolunda lən kimə? Biri var, bir ver, bir edir cavab sən kimə? Dənizdən balıq çıxın, yavaş. Ata, ha. Başlı qaldı. Evet, başım buradayım ki, mən deyirəm buradayım. Mən hansı qapıya gedirəmsə, ora mütləq şəxs samolyotundan gedirəm. Bu? Bildin ala. Ala, elçilikdə qızın atasına ala demək bir başqa. Bəs nə dər gəlməmsən bu samolyotundan? Hanı sən özün aeroportu? Vurdun qolu köldü, get-toxu çıxın.